Binəqədidə partlayış baş verən ərazidə axtarış işləri davam edir. Artıq Fövqəladə Hallar Nazirliyinin xüsusi təlim görmüş itləri də əraziyə cəlb edilib və son məlumata görə bir nəfərin cəsədi də çıxarılıb. Hadisə yerindən canlı bağlantımız olacaq. Anonslardan başlayırıq. Qarabağda silah-sursat ambarı aşkar edildi. Müdafiə Nazirliyi görüntülər paylaşdı. Təyyarə magistral yolda qəzaya uğradı. Çilidə dəhşətli hadisə, ölən və yaralananlar var. Pensiya artımı nə qədər adama şamil olunacaq? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi rəqəmləri açıqladı. İndisə təfərrüatı ilə Binəqədidə mebel sexində baş verən partlayış yerində hələ də axtarış işləri davam etdirilir. Ərazidə olan əməkdaşımızın verdiyi məlumata görə dağıntılar altından daha bir nəfərin cəsədi çıxarılıb. Hadisə yerində olan əməkdaşımız Orxan Qurbanov bu barədə daha ətraflı məlumat verəcək. Salam Orxan, buyur, söz səndə. Salam Əsmər, hər vaxtınız xeyir. Bəli, dünən, yəni yanvarın 15-də Binəqədi rayonu Abay Kumanbayev küçəsindəki mebel sexində baş vermiş partlayış nəticəsində yaranan dağıntıların altında qalmış daha bir nəfərin cəsədi bir neçə dəqiqə bundan əvvəl dağıntılar altından çıxarılaraq aidiyyəti üzrə təhvil verildi, təcili tibbi yardım avtomobilinə qoyuldu. Qeyd eləmək istəyirəm ki, bundan da baş vermiş partlayış nəticəsində yaranan dağıntılar altından çıxarılan cəsədlərin sayı 8-ə çatdı. 3 nəfər dünən dağıntılar altından sağ çıxarılmışdı. Ümumilikdə hadisə nəticəsində 24 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb və dünən 7 nəfərin cəsədi dağıntılar altından çıxarılmışdı və dünəndən bu vaxta qədər axtarış xilas etmə əməliyyatları davam edirdi və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları bir neçə dəqiqə bundan əvvəl dağıntılar altında qalmış daha bir nəfərin cəsədini dağıntıların altından çıxardı. Qeyd eləmək istəyirəm ki, hadisə dünən gün orta saatlarında baş vermişdi. Abay Kumanbayev küçəsində mebel sexlərinin birində partlayış baş vermişdi. Partlayışın miqyası kifayət qədər geniş idi və yaranmış dağıntıların da miqyası kifayət qədər geniş idi. 24 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Hadisə nəticəsində 3 nəfər dağıntılar altından sağ çıxarıldı və 7 nəfərin cəsədi dünən çıxarıldı, bir nəfərin cəsədi isə bir daha qeyd edirəm ki, bir neçə dəqiqə bundan əvvəl dağıntılar altından Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən çıxarılaraq aidiyyəti üzrə təhvil verildi. Əldə etdiyimiz məlumatlara görə son çıxarılan cəsəd qadın cəsədi olub və hələ də axtarış əməliyyatları davam edir və hər hansı yenilik olsa bu barədə məlumatları da sizin və tamaşaçılarımızın diqqətinə çatdıracağıq. Buyur, Əsmər, söz səndədir. Təşəkkür edirik Orxan ətraflı məlumat üçün. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə canlı bağlantıda Orxan Qurbanov idi. O, bizə Binəqədidə partlayış baş verən ərazidən ən son məlumatları çatdırdı. Prezident İlham Əliyev Lənkərana səfəri çərçivəsində ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlət başçısı həmçinin Lenkfrut məhdud məsuliyyətli cəmiyyətinin Lənkəran rayonunun Separadi kəndində yeni salmış sitrus bağında yaradılan şəraitlə tanış olub. Bundan başqa prezident İlham Əliyev rayonda yeni inşa edilmiş müasir penitensiyar kompleksin, eləcə də Laran məhdud məsuliyyətli cəmiyyətin qənnadı məhsullarının istehsalı müəssisəsinin fəaliyyəti ilə tanış olub. Dövlət başçısı Lənkəran Regional Asan Xidmət Mərkəzinin də açılışını edib. Davam edirik. Qarabağda keçirilən antiterror tədbirlərindən sonra bölgədə ermənilərə məxsus silah-sursat ambarları aşkar edilir. Növbəti belə ambar tərk edilmiş tikillərə baxış zamanı tapılıb, Müdafiə Nazirliyi bu barədə məlumat yayıb.
Azərbaycan Silahlı Qüvvələri tərəfindən həyata keçirilən lokal xarakterli antiterror tədbirlərindən sonra Qarabağ İqtisadi rayonunda tərk edilən tikililərə baxış zamanı növbəti silah sursat anbarı aşkar edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin və qeyri-qanuni erməni silahlı dəstələrinin hərbi məqsədlər üçün istifadə etdiyi mülki təyinatlı infrastrukturdan silah və sursatla dolu yeşiklər, müxtəlif tipli qumbara atanlar üçün mərmilər, piyada üçün tank əleyhinə minalar və raketlər müsadirə edilib. Fevral ayında pensiyaların indeksləşdirilməsi 1 milyon 100 min şəxsə şamil ediləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev ötən ilin yekunlarına dair mətbuat konferansında jurnalistlərin suallarını cavablandırarkən deyib, o pensiyaların nə qədər artacağı barədə də danışıb. Ölkə başçısının sərəncamı əsasında pensiyaların məbləği indeksləşdirilir. Burada nə qədər şəxsə bu şamil olunacaqdır sualına istəyirəm cavab verim. Bugün bizim 1 milyon 100 min pensiyacımız var və bu indeksləşmə 1 milyon 100 min pensiyacımızın hamısına şamil olunacaqdır. Pensiyaların indeksləşmə mexanizmi belədir ki, pensiyaların məbləği əvvəlki ildə əmək haqqı artımların faizinə uyğun olaraq indeksləşdirilir. Bununla bağlı hər il Dövlət Statistika Komitəsi məlumat yayır. Həm məlumat əsasında da deməli, ölkə başçısı müvafiq sərəncamı rəhbər tutularaq bu artımlar tətbiq edilir. Mən rəqəm səsləndirmək istəməzdim. Gəlin gözləyək. Fevral ayında biz bu artımlar haqqında, yəni bu hamıya bilinəcək. Yəni 23-cü ildə əmək haqqı artımlarının faiz dərəcəsinə uyğun olaraq da pensiyaların məbləği artırılacaq. Bu bütün pensiyacılara şamil olunacaq və mən qeyd etdim 2023-cü ildən başlayaraq biz pensiyaların artırılmasında, yəni pensiyaların indeksləşməsini tam olaraq pensiyanın bütün məbləğinə şamil edirik və bu artımlar 1 milyon 100 min pensiyacımızı əhatə edəcəkdir. Anar Əliyev saxta əlillik alan şəxslərə qarşı aparılan mübarizədən də söz açıb. Nazir müavininin sözlərinə görə bu sahədə sui-istifadə hallarının qarşısını almaq üçün elektron sistem tətbiq olunub. 2023-cü ildə ümumilikdə əlillik sistemi ilə bağlı, yəni biz əlillik sisteminin şəffaflaşdırılması ilə bağlı, burada mümkün sui-istifadə hallarının azaldılması ilə bağlı elektron həllərimizi deməli tətbiq etmişik. Bilirsiniz ki, bu gün də pensiya deməli 50 təyinatı elektron sistemlər üzərindən həyata keçirilir. Həmçinin bizim 50 ilə bağlı əsas islahatlarımızdan biri də 50 meyarlarının sayının artırılması olmuşdur. Ümumilikdə yenə də qeyd etmək istərdim ki, tibbi sosial ekspert komissiyalarımız tərəfindən 50 təyinatına əsas verməyən hallarda onlar tərəfindən imtina qərarları qəbul olunur. Xəbər verdiyimiz kimi, ötən gün Sumqayıtda yataqxanada da partlayış baş verib. Hadisə zamanı 4 nəfər yaralanıb. Sumqayıt Tibb Mərkəzi onların son vəziyyətini açıqlayıb. İzləyək. Yahya Məmmədov küçəsində yerləşən yataqxana binasında ilkin ehtimala görə qaz sızması nəticəsində yanğınla müşahidə olunmayan partlayış nəticəsində xəsarət alan 4 nəfərin ikisi böyük, ikisi uşaq olmaqla müalicələri Sumqayıt Tibb Mərkəzinin nəzdində olan tibb müəssisələrində davam etdirilir. 1986-cı təvəllüdlü kişi və 1990-cı il təvəllüdlü qadın təcili tibbi yardım xəstəxanasında, 2013-cü il təvəllüdlü kişi, 2008-ci il təvəllüdlü qadına isə uşaq xəstəxanasında zəruri tibbi xidmətlər göstərilir. 1986-cı il təvəllüdlü şəxsin vəziyyəti stabil, digərlərinin vəziyyətləri isə orta ağır olaraq qiymətləndirilir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə məxsus Biləcəri Texniki Xidmət Məntəqəsində tüstülənmə baş verib. Qurumdan verilən məlumata görə dərhal əraziyə yanğın söndürənlər cəlb olunub. Bugün səhər saat 10:35 radələrində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin balansında olan Biləcəri Texniki Xidmət Məntəqəsinin dam örtüyündə tüstülənmə baş verib. Azərbaycan Dəmir Yollarının yanğın söndürmə qatarı və Fövqəladə Hallar Nazirliyinin yanğında mühafizə xidmətinin yanğın söndürənləri dərhal hadisə yerinə cəlb edilib. Görülmüş operativ tədbirlər nəticəsində tüstülənmənin qarşısı vaxtında alınıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Sağ
Sabunçuda silahlı şəxslər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, keçirilən əməliyyat zamanı əvvəllərdə məhkum olunmuş 2 nəfər yaxalanıb. Onlardan Makarov markalı tapanca və Kalaşnikov markalı avtomat silah götürülüb. Vətəndaşlar da qanunsuz olaraq saxlanılan odlu silah sursatın əməliyyat yolu ilə aşkar edilməsi istiqamətində polis əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinin əməkdaşları tərəfindən daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı əvvəllər məhkum olunmuş 1973-cü il təvəllüdlü Rauf Yusifov üzərində qanunsuz olaraq odlu silah gəzdirdiyi üçün saxlanılıb. Ondan 1 ədəd Makarov markalı tapança, 16 ədəd patron və 1 ədəd patron darağı aşkar edilib. Makarov tipli tapança və bir ədəd darağ Zabras qəsəbəsindən keçərkən o da üstümdə idi. Polislər saxladı məni. Və üstümdə baxış keçirərkən tapança aşkar olundu. Gətirdilər məni 15-ci bölməyə. Sabunçu rayon polis idarəsinin əməkdaşları tərəfindən Maştağa qəsəbəsində keçirilən tədbir zamanı isə əvvəllər məhkum olunmuş 1979-cu il təvəllüdlü Ramin Alxasov saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış zamanı 1 ədəd Kalaşnikov markalı avtomat silah və 15 ədəd patron aşkar olunub. Rauf Yusifov və Ramin Alxasov silahları bir müddət əvvəl əldə etdiklərini və polisə könüllü təhvil verməyə əvəzinə özlərində saxladıqlarını bildiriblər. Araşdırmalar davam etdirilir. Həmçinin idarə əməkdaşları tərəfindən aparılan profilaktik tədbir zamanı Sabunçu rayon sakini olan daha bir nəfər özündə saxladığı müvafiq sənədləri olmayan ov tüfəngini polisə təhvil verib. Türkiyədə isə dəhşətli yol qəzası baş verib. Hadisə Aydıncıq bölgəsində qeyd alınıb. Avtobusun aşması nəticəsində 9 nəfər ölüb, çoxlu sayda yaralı var. Türkiyənin Mersin vilayətindəki Aydıncıq bölgəsində avtobusun qəzaya uğraması nəticəsində azı 9 nəfər ölüb, 30 nəfər yaralanıb. Bu barədə Türkiyə mətbuatı məlumat verib. Qeyd olunub ki, Antalya'dan Mersinə gedən avtobus maniyaya çırpılıb, daha sonra aşıb. Yaralılar hadisə yerinə cəlb edilən təcili yardım avtomobilləri ilə Aydıncıq, Anamur və Silivki xəstəxanalarına aparılıb. Polis və jandarma qrupları da bölgədə təhlükəsizlik tədbirləri görüb. Qəzanın səbəbi hələlik məlum deyil. Elə Türkiyədən söz düşmüşkən, qardaş ölkə terrorla mübarizəni davam etdirir. Milli Müdafiə Nazirliyinin məlumatına görə, İraq və Suriyada baş tutan növbət əməliyyatlar zamanı 23 obyektə zərbələr endirilib. Türkiyə Silahlı Qüvvələri İraqın şimalında və Suriyada növbət əməliyyat keçirib. Bu barədə ölkənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, PKK və digər terror qruplaşmalarına qarşı həyata keçirilən hava əməliyyatları zamanı separatçıların istifadə etdiyi mağaralar, sığınacaqlar və ambarlar da daxil olmaqla ümumilikdə 23 obyekt məhv edilib. Nazirliyin digər məlumatına görə, obyektlərdə terrorçuların olduğu güman olunur. Çilidə isə Milli Meşə Korporasiyasına məxsus yüngül mühərrikli təyyarə Talka şəhərində idarəetməni itirərək magistral yola düşüb. Sosial şəbəkələrdə qəzanın baş verdiyi anın görüntüləri yayılıb. Kadrlardan görünür ki, təyyarə yoldan keçən yük maşınına çırpılır, həmçinin qanadı elektrik xəttinə ilişir. Qəza Pangilemo aerodromunun yaxınlığında baş verib, faciə nəticəsində İspan pilot həlak olub, həmçinin 4 nəfər xəsarət alıb. Amerika Birləşmiş Ştatlarının İraqın Ərbildəki konsulluğuna və bazasına hücum edilib. Yerli medianın yaydığı məlumata görə hava zərbələri İran tərəfindən endirilib. Nəticədə konsulluq binası tamamilə dağıdılıb, hücumla bağlı Ağ Evdə bəyanat yayıb. İran Amerika Birləşmiş Ştatlarının İraqın Ərbil şəhərindəki konsulluğuna və Hərir aviabazasına hava zərbələri endirib. Bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, hadisə nəticəsində 4 nəfər ölüb, 6 nəfər yaralanıb. Xəbərə görə dağıdıcı zərbələr İran İslam İnqilabı Keşikçiləri Korpusunun kamikadze puaları, həmçinin Fatih 110 ballistik raketləri vasitəsilə həyata keçirilib. İraq mediası məlumat verir ki, Sepahın pilotsuz təyyarələrlə endirdiyi aviazərbələr nəticəsində Amerika Birləşmiş Ştatlarının Ərbildəki konsulluğu
qurumunun binası tamamilə dağıdılıb. Bölgədə yaşanan gərginliklə bağlı Ağ Ev bəyanat yayaraq hücumu pisləyib. Sənəddə qeyd olunub ki, rəsmi Vaşinqton İranın İraqda sabitliyi pozan raket hücumlarına qarşıdır. Ölkənin Milli Təhlükəsizlik Şurasının mətbuat xidmətinin rəhbəri isə İraq mediasının əksinə olaraq sepahın raket zərbələri nəticəsində Amerika hərbiçilərinin və o cümlədən ölkənin heç bir obyektinin zərər görmədiyini iddia edib. Bu arada Ərəb mediası da sözü gedən hadisə ilə bağlı məlumat dərc edib. Qeyd olunub ki, İran Ərbil şəhərindəki Massad və Mərkəzi Kəşfiyyat İdarəsinin qərargahlarına da avia zərbələri endirib. Sepah isə bunun General Qasım Süleymaninin ölümünün il dönümü münasibəti ilə keçirilən mərasimdə törədilən terror hücumuna cavab olduğunu bildirib. Məlumatda o da vurğulanıb ki, İranın hədəfi təkcə Amerika Birləşmiş Ştatlarının bazası və konsulluq deyil, həm də yerli Kürd təhlükəsizlik qərargahı və Mossad ilə əlaqəli yerli iş adamının şəxsi iqamətgahı da olub. Kürd mənbələri iş adamı Peşrav Zeyanın və onun həyat yoldaşının sepahın hücumları zamanı öldüyünü artıq təsdiq edib. Məlumata görə sözü gedən iş adamı Mossad və Kürdistan rəhbərliyi ilə sıx əlaqədə idi. O Emparia və Falcon Group şirkətinin sahibidir. Eyni zamanda neft hasilatı ilə də məşğul olur. İddialara görə Falcon Group da keçmiş Amerika Birləşmiş Ştatları hərbiçilərindən ibarət özəl, hərbiləşdirilmiş qrupda fəaliyyət göstərilmiş. İslam İnqilabı Keşikçiləri Korpusu bu avia zərbələri İslami İran düşmənlərinin bölgədəki casus qərargahlarının məhvi kimi qiymətləndirib. İran raketləri həm də Suriyanın İdlib vilayətinin Taltina qəsəbəsində vurub. Yerli telekanalların məlumatına görə kənd uzun müddətdir ki, IŞİD terrorçularının nəzarət altındadır. Xatırladaq ki, İranın iddialarına görə bir müddət öncə Kirmanda törədilən terror aktı məhz İsrail və Amerika Birləşmiş Ştatları Mərkəzi Kəşfiyyat İdarəsinin dəstəyi ilə yerli IŞİD qruplaşması tərəfindən törədilib. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial şəbəkə hesablarımız daim xidmətinizdədir. Növbəti buraxılışımız saat 17-də olacaq. İzləməyi unutmayın. Hələlik.